Qarşı durmalar nəticəsində 16 vətəndaş həyatını itirib, onlarla insan yaralanıb. İraq Əmniyyət Qüvvələrinin verdiyi məlumata görə, ordu hazırda Nəbişit və Əddende məhəllələrinə doğru irəliləməkdə davam edir. Ordu komandanlığı Mosulun qərbinin 80%-nin artıq Daiş terrorçularından təmizləndiyini açıqlayıb. BMT isə İraqda Daiş terrorçularının cinsi zorakılığa məruz qalmış qadınlara kömək üçün xüsusi mərkəz yaradılmasını təklif edib. Bu təklifi bugün İraqa, o cümlədən bir hissəsi hələ də Daiş terrorçularının nəzarətində olan Mosul ətrafına səfər edən BMT baş katibinin münaqişələrdə cinsi zorakılıq üzrə xüsusi nümayəndəsi Zeynəb Bangura səsləndirib. Hazırda döyüşlərin getdiyi Mosuldan hər gün əksəriyyəti qadın və uşaqlar olmaqla 10 min insan qaçır. Şəhər 2 il yarıma qədər Daişin nəzarətində olub. Bangura deyib ki, şəhərdə terrorçuların təhqir və zorakılığına məruz qalmış çoxlu sayda qadına ilk növbədə tibbi və psixoloji dəstək vacibdir. Qeyd edək ki, hazırda BMT-nin dəstəyi ilə İraqda cinsi zorakılığa məruz qalmış qadınlar üçün iki bənzər mərkəz fəaliyyət göstərir. Həmin mərkəzlərdən biri Fəluca, digəri isə Dahuq şəhəri yaxınlığında yerləşir.